Sürətli kimya kursumuza xoş geldiniz. Bu gün hakkında danışmalı olduğumuz mövzu kaçqılar və liflərdir. Mövzu üzrə nəzərdən keçirməli olduğumuz alt başlıqları ekranda görürsüz. İlk öncə biz təbii kaçqıdan danışmalıyıq, lakin təbii kaçqıdan danışmadan öncə polimer materialların növləri ilə qısa şəkildə tanış olaq. Polimer materiallar dedikdə əslində Plastik kütlelere, kağıtçıklara ve liflere birlikte nezare getiririz. Plastik kütleler öz özlüğünde iki yere bölünür. Termoplastik plastik kütlelerimiz var. Bir de termoreaktif plastik kütlelerimiz var. Bunların fərqi nədir? Termoplastik plastik kütlələrimiz onlara qızdırılma zamanı verilən formanı alır və onlar təkrar emal xüsiyyətinə malikdirlər. Və bu gün istifadə olunan plastik kütlələrin 85%-dən çoxu hal-hazırda termoplastikdir. Yəni onlar istifadə olunduqdan sonra onları toplayıb, əridib, yenə bir forma verib, təkrar emal etmək mümkündür. Termoplastik plastik kütlələrimiz əsasən xətti quruluşlu olur. Bunun əksinə olaraq termoreaktiv plastik kütlələrimizdə həmin xətlər, belə deyək, polimer zəncirləri bir-birləri ilə müxtəlif yerlərdən tikilərək fəza quruluşlu tikilmiş polimeri əmələ gətirir. Və polimer tikilmiş olduğu üçün də artıq onun geriyə dönüşü, yəni əridilib təkrar emalı çətinləşir. Və ona görə də termoreaktiv plastik kütlələri qızıldığı zaman ki əridilsinlər bu zaman onlar termiki destruksiya yani parçalanmaya o vururlar. Bu da onların fərqidir. Kəçiklərə gəldiyimiz zaman isə kəçiklər əslində mahiyet itibari ilə bizim az öncə daha doğrusu bir öncəki videoda nəzərdən keçirdiyimiz polimerlərə yani plastik kütlelərə çox oxşuyurlar lakin fərqi var. Ferq onun ibarət idi ki, kaçıqlarda polimerləşməndən sonra belə içi qat rabitə qalır. Məs bu kaçıqların əsas xüsusiyyətidir. Kaçıqlarda içi qat rabitənin qalması onların quruluş formulunda da bu şəkildə göstərilir. Ona görə də kaçıqlarda biz sistrans izomerliyə də rast gələ bilərik. Məsələn, təbii kaçuq E, izopren kaçkunun cis izomeridir. Yani cis izoprendir. Tebii kaç burada gördüğümüz kimi cis polizoprendiyik çünkü polimer formaladı. Cis polizoprendir ama onun transforması mesela gutta perçkadı. O artık tebii kaç hesab olunmur. Ümiyyətlə burada cis trans izomerliyin yaranması, yani cis transformaların mövcud olması özəlliyində xastələrdə də müəyyən fərqlərə gətirib çıxarır. Kaççıqların bux siyahəti bizə imkan verir ki, onları sonradan biz vulkanlaşdıraq. Yəni onlara kükütlə təsir eləyib, onlardan dəfəzə quruluşlu tikilmiş polimerləri ala biləyik. Və gəldiyik ki, təbii kaççıqlar burada gördüyünüz kimi heveya ağacının şirəsindən alınır. Onun şirəsi ə bir kavgulyasiyə uğradılır, yəni qatlaşdırılır və həmin şirədən həmin o sisizopren kaçı əldə olunur. Lakin məlum məsələdir ki, bu gün kaçıq olan tələbat o qədər böyükdür ki, həmin o təbii mənbədən gələn resurs bunu ödəməyə bəs eləmir. Ona görə də biz hazırda Sintetik qatçıqlardan danışırıq. İlk hazırlanan sintetik qatçıq Lebedev tərəfindən hazırlanan butadien qatçıqıydı. O ilk sintetik qatçıqıydı. Təbii ki, hal-hazırda elə qatçıqlar hazırlanır ki, onlar xüsusiyyətlərinə görə nəyin ki, təbii qatçıqdan geri qalmır, hətta bəzi xüsusiyyətlərində təbii qatçıqdan daha üstün oldular. Məsələn, yeyilməyə qarşı davamlılıq baxımından İndi isə tincidiki qaçıqların mürəkkəblərinin adlarını qeyd edək. Məsələn, butadien qaçığı var, izopren qaçığı var, xlorpren qaçığı, butadien sterol qaçığı, bir də butadien nitril qaçıqlarımız var hal-hazırda. Və biz burada hal-hazırda xlorpren qaçığını görürük. Baxın, qaçıq olmasınsa cəvi cəhəti qat rabitənin molekuldə qalmasıdır. Baxın görürsüzmü? Yəni polimerləşmə baş verəndən sonra belə molekuldə iki qat rabitə qalır. Məsəl bu qaçıqları polimerlerin diğer növlerinden farklendiren cihetti. Burada ise biz görüyoruz. Butadien bir üçlü, sintetik butadien kağıtçıkı elde olunup ve burada biz butadien kağıtçıkının iki formasına yani siz e, daha doğrusu bu izopren kağıtçıkıdır seferimle miyse. Yok bu divinil bəli. Burada divinil kağıtçıkı ve izopren kağıtçıkını gösterilip burada şekilde gördüğünüz gibi birinde divinil kağıtçıkı gösterilip siz polibutadien kağıtçıkı Diğerinde ise sintetik izopren K gösterilmiştir. Burada ise biz görürük siz poli Burada neyine göre farklendiklerine eğer fikir verseniz buradaki hidrojen atomunun CH3 grupu ile evvel olunduğunu ve dolayısıyla bunun butadiyen bunun ise izopren olduğunu seçmek ele de çetin değil. Ve burada biz stirol ile butadiyenin bilge polimerleşmesinden butadiyen stirol K çıkını elde edildik. Bu arada bu bir sopolimərləşməyə, yəni mənim dediyim kimi kopolimerləşməyə bir misaldır. Yəni əsas zəncirdə müxtəlif monomer ə, qalıqları, daha doğrusu manqalları ola bilər. Və burada akrilnitrillən butadien üçün yenə də bir kopolimerləşməsindən butadien nitril qalıcı alınır. Baxın, az öncəki bütün misallara baxsanız, polimerləşmədən sonra belə zəncirdə iki qat rabitənin ə birinin qorunduğunu, yəni hər bir manga üçün, belə deyək, hər bir quruluş vahidi üçün 1-2 katr abidənin qorunduğunu görə bilərsiz. Və həmin 2 katr abidələr bizə lazımdır. Nə üçün? Çünki vulkanlaşdırma aparacaq. Kauçuktan fərqli olaraq benzol həll olmur deyirik. Bəli, kauçuklar həll olulurlar. Hətta təbii kauçuk qızdırıldığı zaman destruksiya doğurur. Yəni biz ondan izopreni ala da bilərik qızdırma nəticəsində termiki destruksiya ilə və kauçukların vulkanlaşdırılmasından gəlin indi baxaq. Qeyd edirik ki, kauçukun vulkanlaşdırılması zamanı vulkanlaşma limiti, yəni 32% aşsaq əgər biz, bu zaman ebonit adlandırdığımız sərt bir material alırıq. Bəs vulkanlaşma nədir? Necə aparılır? Bax burada sxemdə göstərmişik biz bunu. Bir də biz görürük ki, ikiqat rabitələr, zəncirdə olan ikiqat rabitələr açılır və həmin ikiqat rabitələrin açıldığı yerlərdən zəncirlər bir-birərinə tikilir. Şükürdə atomları sayəsində. Əgər bu tikilmə az baş verirsə, rezinimiz yumşaq olur. Əgər bu tikilmə Daha çox yerdən baş verirsə, get-gedə rezin sərtləşir və nəhayət elə bir hala gəlib çata bilər ki, ki bu onun tərkibində 32 faiz çükürdün olması ilə uyğundur. Bu zaman artıq o öz elastiklik xüsusiyyətini tamamilə itirər və fəza quruluşlu bir sərt e, materiala çevrilə bilər. Qeyd edək ki, yumşaq rezinlərin tərkibində bu miqdar 0.5-5 faiz həddində olur və az öncə dedik ki, onun miqdarının artması rezinin sərtləşməsinə gətirib çıxarır. Bundan başqa biz rezinlərin müxtəlif tətbiq sahələrini bilirik. Məncə demək ehtiyacı yoxdur. Maşın təkərlərindəki şinlərdən tutmuş rezin borulara, əzeylərə qədər, uşaq oyuncaqları və bir çox sahədə biz bu kaçqıların imkanlarından istifadə edirik və az öncə də qeyd etdiyimiz kimi rezin efəzə quruluşlu bir polimer olduğu üçün həlledicilərdə həll, həll olunmur. Almasına gələndə isə Goodyear tərəfindən bu çox maraqlı bir tarixdir bunu öyrənməyinizi məsləhət görərəm. Gözəl bir araşdırma mövzusu ola bilər. Goodyear-ın ən azından bu rezini kəşf edərkən nə qədər əziyyətlər çəkdiyini, nə qədər müxtəlif ə proseslər icra etdiyini və nəticəsiz qaldığını bu proseslərin və bu yolda ailə həyatında baş verən məsələləri və s. araşdırıb özünüz oxuya bilərsiniz ki, bu bizim ə, videomuzun mövzusu deyil, amma yetərincə maraqlı bir araşdırma mövzusu ola bilər sizin üçün. Və indi isə liflərdən gəlin danışaq. Liflər ümumiyyətlə təsnif olunmalıdır ilk öncə. Lifləri öncəliklə belə təsnif eləyək. Mənşəyinə görə liflər ə bitki mənşəli və heyvan mənşəli ola bilərlər. Bunlar ümumiyyətlə təbii liflərdir. Təbii liflər bitki mənşəli və heyvan mənşəli olmaqla yanaşı, məsələn, bitki mənşəli liflərdə pambıq var, kətan var, heyvan mənşəli liflərdə yundu, ipəkdir. Bundan başqa liflər həm də kimyəvi də ola bilərlər. Kimyəvi liflər özü də alt qruplara bölünürlər. Yəni kimyəvi liflər olurlar. Süni liflər Belə bilirlər sintetik liflər. Aydın məsələdir ki, süni liflər o lardı ki, onların mənbələri təbiətdədir, lakin biz onlarla müəyyən bir proseslər aparıb süni lifləri əldə edirik. Məsələn, viskoz süni liflərə misaldır ya da asitat süni liflərə misal ola bilər. Sintetik liflərə gəldiyimiz zaman isə onların monomerləri də insanın sənaye fəaliyyətinin nəticəsində sintiz olunur. Yəni o tamamilə bizim məhsulumuzdur. Bunları da misal olaraq, deməli, netron lifini ə ləfsan lifini və kapron lifini misal göstərə bilərik. Bir də burada liflərin təsnifatında poliamid lifləri, bir də poliefer liflərini ayırmaq vacibdir. Poliamid liflərinin xarakterik xüsusiyyəti odur ki, amid rabitəsi turşunun təsirindən hidrolizə uğradığı üçün poliamid liflərə turşular daha belə deyə yıxıcı, tüklər demiş təsir göstərir və onları daha tez yıpradır, daha tez qaralır. Amma poliefer liflərinin belə bir problemi yoxdur. Bunu qeyd edəli poliamid və poliefil liflərini necə seçə bilərik quruluşuna görə? Baxın, bu bir poliamid lifidir. Ya poliamid lifi deyirəm, çünki molekulunda amid rabitəsi var. Hansı ki biz bu amid rabitəsini icralları öyrənərkən orada demişdik. Yəni amin turşularda Əməli gələn peptid və ya amid rabitəsidir. Bax bu hissədə biz o rabitəni görə bilərik. Və digər misalda isə biz burada görürük poliefer lifini. Burada isə efir qrupuna fikir verirsizmi? Və bunun nəticəsində bu poliefer lifi adlandırılıb. Poliamid liflərinin misal olaraq kapronu, n6 bir də neylonu göstərmək olar. Poliefer e, liflərinə misal olaraq isə biz lavsanı burada misal göstərmişik və liflərlə gəlin daha yaxından tanış olaq. Əslində lif, eee, nədən qurulub? Bunu bu şəkildə daha ahyanı görə bilərsiz. Məsələn, pambıq lifi daha kiçik liflərdən təşkil olunur, hansı ki, o liflərin hər biri də əslində uzun molekullardan ibarətdir. Yəni sxematik olaraq bunu belə, e, belə deyək, daha baxa bilərik. Məsələn, bu katındır, pambıqdır və deməli burada biz nə görməliyik? Selloza görməliyik. ve burada selozadır ve burada da selülozada bilirsiniz ki belli beta qalıqlar, belli yadınızda da eğer unudursanız onu bizim bunun hakkında video dersimiz var kaydıp guruluşlarıyla e, selülozanda guruluş ile nişastanda guruluş ile tanış olabilirsiniz ve orada alfa rabitə, beta rabitə nedir o da hemen videoda izah olunmuştu. Və növbəti olaraq biz gəlirik liflərlə tanış oluruq. Kapron lifi var, inant lifi var, neylon lifi var, bir də lavsan lifi var. Bunları tanıyaq bir-bir. Burada biz kapronu görürük. Kapron nədir? Epsilon amin kapron turşusunun öz-özünə polikondensleşmesi neticesinde emre gelir bu lif. Burada biz polikondensleşme diyende dedik ki polikondensleşme iki sebepten baş verebilirdi. Bu o sebeplerden biri hesabına baş verip bakın moleküldeki iki grup olduğu için ve aynı bir molekullar Eyni bir maddenin molekulları birbirleriyle reaksiyaya girir ve neticede bu gördüğünüz kapron lifini emele gelir, getirir. və bu polikondensləşmə reaksiyası olduğu üçün burada yan məhsul olan suyun əmələ gəlməsi də diqqətimizi cəlb eləyir. Biz adətən bilet kapron lifini kapron turşusunun özündən yox, yəni epsilon amin kapron turşusundan yox, onun kaprolaktam dediyimiz dehidratlaşma məhsulundan alırıq. Kaprolaktam da budur. Yəni epsilon amin kaprolon turşusu dehidratlaşdığı zaman, yəni öz molekulundakı amin qrupu karboksil qrupu ilə reaksiyaya girir və kaprolaktam adlandırdığım bu birləşməni əmələ gətirir. Həmin o kaprolaktamdan da biz sonralar sintez edirik neylon 6-nı. Bu neylon 6-nın əslində adı neylon 66-dır. Əslində bu ad niyə verilib? Çünki neylonun siz molekuluna baxsanız, orada 6 karbon görə bilərsiniz. Baxın, beşi burdadır. burada gizlendi. Biri de burada da 6. Ve niye neylon 66? Çünkü bunun e, belediye her bir molekulunda 6 karbon atomu olduğu için yani 6 6'ya birleşir diye bu adlandırılır. Neylon 66. Mesela nilon 65 veya neylon 56 da var mı? Tabii ki var. Bu zamanda bile ferz olunur ki epsilon amin kapron turşusunun biri ə özüdür. Yəni epsilomin kapron turşusudur. Digərisi isə onun bir aşağı izomeridir. Bu zaman olur 65 və ya əv, ə, belə deyək də 67 və ya 64. Yəni bu cür müxtəlif neylon kodlamaları aparla bilər. Və biz hazırda baxırıq neylon 66-ya və ya sadəcəcə neylon 6-ya. Baxın, təkcə bir də 6 yazmaq O gətirdığı obyektiv yanaşma deyil, çünki orada e, biz onları iki monomer kimi qəbul etsək, monomerin birində zəncirin uzunluğu da fərqli ola bilərdi. Ona görə də ilə neylon 66 yazmaq ki, qərb ədəbiyyatında belə yazılır, daha düzgün bir yazılış formasıdır. Və burada biz enant liftini görürük. Omega amin enant e, turşusunun yenə də digə e, polikondensləşməsi nəticəsində alınır enant liftləri. Və liftlərlə tanışlığımız davam eləyir. İçəncə burada biz anidi görürük, neylon. Neylon necə əmələ gəlir? Adibin turşusu ilə heksametilen diamininin e, birca polikondensləşməsi nəticəsində bizdə anid ya da neylon lifi əmələ gəlir. Neylon lifini gördük. Və bundan sonra da tereftal turşusunun etilen glikolla birlikdə polikondensləşməsindən isə biz alırıq lafsanı. Lafsan maraqlıdır çünki e, lafsanda biz həm də lafsanı dakron adlandırırıq etilən adlandırırıq. Poli etilen tereftalat adlandırırıq. Yəni bir çox adlar veririk biz məs lafzan lifinə. Bu da bir poli e, belediyək efir lifləri qrupuna daxildir. Çünki molekuldakı rabitələr məs efir rabitələridir. Və burada biz müxtəlif e, liflərdən nümunələr görürük. Orda şəkillərindən də tanıya biləcəyiniz kimi bu şəkildə boşluq olmasın deyə bura yerləşdirdik. Və beləliklə bizim e, liflər haqqında, kağız külçələr və plastik külçələr haqqında danışmalı olduğumuz mövzu bitdi. Ümumiyyətlə polimerlər mövzusunu başa vurduq. Videonu bəyənin, bəyənin ki, bu videoya ehtiyacı olan başqa şəxslərə də YouTube həm videonu e, təklif edəsin, onlar da izləsinlər, faydalanılsınlar. Paylaşın, əgər ehtiyacı olarsa paylaşmaq problem deyil. Və ən əsası da ə quizimiz var. Aşağıda rəy bölməsində, rəy bölməsindən əslında bölməsində, açıqlama bölməsində həmin quizi işləyin. Əgər nəticəniz 80%-dən aşağıdırsa, qayıdıb video çarxımızı bir daha izləyə bilərsiniz. Və rəy bölməsi sizin ixtiyarınızdadır. Yaza bilərsiniz orada təkliflərinizi, iradlarınızı, videoların təkmilləşdirilməsi ilə bağlı fikirlərinizi və s. ayəni səmimi olaraq qəbul etməyə hazıram. Beləliklə, diqqətiniz üçün təşəkkür edirəm. Növbəti video çəkilişdə görüşənə qədər deyirəm. Hələlik.